Göbele Televiziyası IP televizya kanalları sırasına daxil edilib. Bu televiziyanın proqramlarının ölkə hüdudlarından kənarda da izlənməsinə imkan verir. Smart tipli ən müasir televizor cihazlarında internet bölməsinə daxil olaraq Göbele TV yazıb verilişlərimizə baxmaq mümkündür. Avropa ölkələrində, Rusiyada, Türkiyədə, bir sözlə dünyanın bütün köşələrində yayımımız uğurla davam edir. Göbele televiziyasını seçin və bir-birindən rəngarəng, maraqlı verilişlərə baxıb zövq alın.